Salam. Size təqdim etdiyim bu mənzil Xırdalanın ən gözəl yerində yerləşir. Parkın yanında yerləşir. Yeni tikili 7 mərtəbəli binanın 3-cü mərtəbəsi. 2 otaqlı 54 kvadrat. Qiyməti 67 min manat. Qeyd etmək istəyirəm ki, qiymətlərin bahalaşdığı bir vaxtda bizim bu mənzilimizin qiyməti çox super bir qiymətdir. Qazı, suyu, işığı, hər bir şey var. Hazır köç yaşad. Radiatorlarına qədər qoyulub gördüyünüz kimi. Nəzərə alsaq ki, qiymətlər bahalaşmaqda davam edir. O zaman bizim bu mənzilimizin qiyməti çox əladır. Ona görə tələsmək lazımdır. Çünki bir müddətdən sonra bu qiymətə belə mənzil tapmaq mümkün olmayacaqdır. Bu mənzilin bir müddətdən sonra qiyməti bir 10 min, 15 min hindikindən baha olacaq. Ona görə də tələsmək lazımdır. Əmlakçımızın nömrəsini görürsünüz. Zəng edin, danışın, gəlin, baxın. Başqa mənzillərimiz də var. Sağ olun.